Salamlar. Burada olmaq çox xoşdur, çox həyəcanlıdır. Sonuncu spiker olmaq, xanım spiker olmaq və s. Adım Mehribandır. Mən də Dövlət Məşğulluq Agentliyində çalışıram. Biraz mərkəzə gəlməliyəm deyəsən. Aha. Fəaliyyətim boyunca, kariyerim boyunca böyük bir hissədə təhsil sahəsində, təhsil sektorunda olmuşam və tələbələrlə birbaşa ünsiyyətdə olmuşam. Təbii ki, özüm də tələbə olmuşam və elə öz tələbəlik vaxtımdan etibarən də sonra tələbələrlə işləyəndə də həmişə trenddə olan bir sual olur. Hələ də var, bunu müşahidə edirik. Adətən tələbələrin arasında gəzən narazılıq və sual bu olur ki, fəlsəfə mənə nəyə lazımdır timsalında desək, keçdikləri ana sahədən, majordan kənar, digər seçmə fənlər, bunların içində fəlsəfə çox populyar olur. Bu mənə nəyə lazımdır? Mən iqtisadçıyam, fəlsəfəni niyə öyrənirəm və yaxud mən müəlliməm, məsəl üçün, psixologiyanın dərinliyi öyrənirəm və s. kimi çox mənə görə maraqlı müzakirələr olur. Özüm düzdür, vaxtı ilə tələbə olanda çox belə fəlsəfə, necə deyərlər, fəlsəfənin əleyhinə döyüşən belə deyək, biri olmamışam, öz marağımda olub, amma o sualın da tələbələr tərəfindən niyə belə sualın verildiyini vaxtı ilə özüm də anlamırdım ki, yəni görəsən həqiqətən lazımdır, yoxsa yox. İki il əvvəl bir başqa bir çıxışım üçün araşdırma eləyərkən LinkedIn-də maraqlı bir şəxsin profilinə rastlaşdım. Kesi Kozurkov belə bir peşəkar professional var. Mən onun təhsilinə diqqətinizi çəkmək istəyirəm. Mən təhsilinə baxarkən çox maraqlı bir ardıcıllıqla, çox maraqlı bir kombinasiya ilə rastlaşdım. Kesi iqtisadiyyat oxuyub, təhsilin içərisində iqtisadiyyat var, riyazi statistika var. Ondan sonra doktorantura dərəcəsini psixologiya və nevrologiya, neuroscience üzrə alıb və karyerasını isə Google-da Chief Decision Scientist, yəni Decision Science üzrə, qərar vermə elmi üzrə belə deyək və hansı ki, təbii ki, bir ucu texnologiyaya bağlanır. Bu üzrə davam etdirib uzun bir müddət və artıq başqa bir startup fəaliyyətinə keçid eləyib. Mənim üçün çox maraqlıydı bu ardıcıllıq, yəni psixologiya, neuroscience hara, statistika, iqtisadiyyat və s. Və bir müddət bir qədər də araşdırandan sonra siz özünüz də görə bilərsiniz ki, bu tipli profilli, yəni çox maraqlı kombinasiyaları özündə birləşdirən insanların sayı kifayət qədər çoxdur. Çoxsunu ətrafınızda da hətta diqqətlə müşahidə eləsəz görə bilərsiniz və populyar belə deyək, simaların arasında, çox tanınmış simaların arasında da belə şəxslər var. Daniel Feinberg Pixar studiyalarının kompüter qrafikası üzrə məşhur belə deyək də professional bir şəxsidir. Onun təhsilinin bir hissəsi kompüter elmləridir, bakalavrının. Digər bir hissəsi isə o incəsənət üzrə oxuyub, Fine Arts üzrə Harvard Universitetində təhsilini alıb. Steve Jobs'un özünün intervyularında da və peşəkar tarixçəsi barədə oxuyanda da görürük ki, Steve Jobs texnologiya ilə adı xatırlanır, təbii ki, xatırlansa da, o həyatının bir dönəmində kaliqrafiya üzrə. Bilirsiniz, kaliqrafiya nədir? O üzrə kollecdə müəyyən bir dövr təhsil alıb və sonradan özü də bildirir ki, o bugünkü bizim istifadə etdiyimiz o gözəl estetikaya malik, istər şriflərin, istər texnologiyanın, Apple texnologiyasının özünün gözəlliyinin formalaşmasında ona ilham verən sahələrdən biri həmin vaxt ilə aldığı kaliqrafiyada təhsil olub, o estetik zövq bunu formalaşdırıb. Howard Schultz isə Starbucks-ın belə deyək, təsisçisi yox, sonradan onu almış və Starbucks-ı artıq bugün bu dərəcədə qlobal bir brendə çevirmiş bir insandır. Howard Schultz kommunikasiya üzrə təhsil alıb, amma Starbucks özü Howard Schultz ora qoşulmazdan, yəni onu almazdan əvvəl də mövcud bir brend idi. Kofe istehsal dənələrin daha çox satışı ilə məşğul idi. Amma Howard Schultz İtaliyada kofe belə deyək, içmə ənənəsini, o estetik ənənəni görəndən sonra və bunun bir storytelling, yəni hekayə anlatımını görəndən sonra özünün kommunikasiya təhsili belə deyək də müştəriyə o dili anlatma zövqü, biliyi və təcrübəsi ilə kofe satışını birləşdirə bilir və artıq Starbucks sadəcə kofe içdiyimiz bir yer olmur, yəni dünya üzrə. Bu hansısa bir
bizim üçün nəyisə anlatan, orada özümüzü xoş hiss etdiyimiz və yaxud bizə yaxın olan bir brendə çevrilməyə başlayır. İndi maraqlı bir aslında ki, və dediyim kimi bir çox əslində insanlar tapa bilərsiniz ətrafınızda və yenə də mediada. Çox maraqlıdır ki, bu necə baş verir? Yəni bu təsadüfi deyil, bunu bilmək lazımdır. Çünki bütün təbii ki, elmin, aliyyətin, qazandığımız kariyeramızda uğurların səbəbi intellektual fəaliyyətimiz və təfəkkürümüzlə bağlıdır. Bu da birbaşa beynin fəaliyyəti ilə bağlıdır. Və beynimizdə belə bir çox sadə bir vizualla bunu göstərmək istəyirəm. Beynimizdə nə baş verir müxtəlif kombinasiyalar olanda və yaxud müxtəlif kombinasiyalar nə ilə nəticələnir? Çox sadə, beynimizdə olan neyronların arasında sonsuz sayda əlaqələr mövcuddur. Amma bu sonsuz sayda deyil. Yəni bu sonsuzluğa çatması və yaxud çox mürəkkəb həddə çatması o neyronların arasında yaranan əlaqələrdən belə deyək asılıdır. Yəni neyronların sayı yox, onların arasında formalaşan mürəkkəb şəbəkədən asılıdır. Məsələn, burada göstərir ki, biz ilkin olaraq beyin necə işləyir. Bir xanımı, bir qadını yanında it gəzdirərkən görürsünüz. Okey, bu şəkil beyninizdə oldu. Növbəti bir gün həmin iti başqa bir kişinin gəzdirdiyini görürsünüz. Burada ortaq bir element var, it. Beyninizdə artıq bu var idi və belə bir kontakt yaranır. Deməli, bu it həm bu kişinindir, həm bu qadınındır. Deməli, bu kişi ilə qadının arasında bir əlaqə var, onlar ailəlidirlər və s. Bu çox sadə beynimizin necə işlədiyini və müxtəlif elementlər arasındakı əlaqəni necə qurduğuna dair bir vizualdır. Və indi təsəvvür edin ki, sizin beyninizdə 2-3 element yox, yüzlərlə element var və çox fərqli sahələri bildirən məlumatlar var beyninizdə və siz artıq bir şey haqqında fikirləşərkən beyninizin əlinizin altında başqa bir data olur. O da gəlir həmin qazana düşür, necə deyərlər, başqa bir tərəfdən başqa bir məlumat həmin qazana düşür və çox mürəkkəb bir şəbəkə əmələ gəlməyə başlayır və bu sadə bir misalla desək, elə bir mətbəxə girmisiniz və əlinizin altında 2 növ, 3 növ ərzaq yox, 15 növ ərzaq var. Təbii ki, bu nəyə səbəb olur? Bu nəyə nəticələnir? Bu, ilk növbədə analoji hallar arasında beynin analogical thinking deyirlər, analoji düşüncəsini qidalandırır. Oxşar halları təhlil edə bilmək, analoji halları təhlil edə bilmək imkanı verirsə. Müxtəlif məlumatların kombinasiyası sizi qutunuzdan kənar beynin rutin əlaqələr qurma adətini qıraraq qutudan kənar düşünmə imkanı verir sizə beyninizin buna malik olması. Və təbii ki, bununla da bərabər yaradıcı düşünmə imkanı yaradır sizə. İndi bir təsəvvür etsək, bunu praktik günümüzə gətirsək, bir müəllim təsəvvür eləyin. Hansı ki, neuroscience-i də bilir, nevrologiya elmini bilir və o fənnini tədris edərkən, məsələn, kimyanı tədris edərkən, qarşısındakı auditoriyanın beyninin necə işlədiyini, məlumatı necə qavradığını, yaddaşın tutumunu və s. bunun işləyişini bilir və bunun metodikasına tətbiq eləyir. Və bununla da öz sahəsində metodiki, belə deyək də, metodikası qabaqçıl olan peşəkardan, şəxslərdən birinə çevrilir. Və yaxud təsəvvür eləyin bir hüquqşünası, hansı ki, həm də texnologiya ilə maraqlanır, süni intellektlə maraqlanır və texnologiyanın bu mənada necə işlədiyini bilir və texnologiya sahəsində, AI-ın tətbiqi sahəsində etik bir kodeksin yazılmasında iştirak edir ölkə üzrə və yaxud qlobal bir layihədə və s. Və yaxud bir proqramçı təsəvvür eləyin, hansı ki, xoşlayır yay tətillərində gedib həyətində hansısa tərəvəzləri yetişdirməyi, tərəvəzə necə qulluq eləmək lazımdır və yaxud hər hansı başqa bir bitkiyə necə qulluq eləmək lazımdır, onunla maraqlanır, biraz o sahədə də oxuyur və kənd təsərrüfatı ilə texnologiyanın birləşdirə biləcək bir layihədə iştirak edir, belə bir məhsul yaradır, bu sahədə ekspertləşir və s. Tamamilə fərqli uclar, əslində ilk baxışdan sizə də çox əlaqəli gəlməyən məsələlər hansı bir formada bir-biri ilə kombinasiya olunur. İndi bu bir tərəf, deyək ki, bildik ki, sahələri birləşdirmək lazımdır, tez gedirik, başlayırıq, mən görəsən sahəmi nə ilə birləşdirə bilərəm, amma paralelində, belə deyək, paralel platformadan başqa da bir qatar keçir, istəyirəm o qatarla da sizi tanış eləyim. Deməli, Dünya İqtisadi Forumu hər il bir report nəşr eləyir və burada top bacarıqlar siyahısı yer alır hər zaman.
23-cü ilin reportunda yenə 10 ən çox tələb olunacaq, olunan və olunacaq bacarıqlar yer alır. Onlardan 4-ü şəxsi xarakterlə bağlıdır. Self efficacy deyirlər, şəxsi effektivliklə bağlı xarakterlərdir, xüsusiyyətlərdir. Yəni elmi və yaxud karyeranızda hard skill olaraq istifadə etdiyiniz hissələr bir yana, məhz şəxs olaraq, individual olaraq xarakterinizlə bağlı olan məsələlərdir. Qətiyyətlilik, çeviklik, motivasiya, özünü dərk etmə, curiosity deyirlər, lyubaznaniya, bu öyrənməyə maraq, öyrənməyə açıqlıq hansı ki, insana məxsus bir xüsusiyyətdir və çox unikal bir xüsusiyyətdir. Və etibarlılıq. Yəni 10 xüsusiyyətin 4-ü, tələb olunan, daha doğrusu bacarığın 4-ü sizin şəxsi keyfiyyətlərinizlə bağlıdır və bunu sizə məktəbdə, universitetdə və yaxud işdəki hansısa təlimlərdə öyrətmirlər və yaxud bunun nəzəriyyəsini öyrədirlər, bunu praktikada tətbiq eləmək sadəcə sizin əlinizdədir və bu sizin özünüzlə keçirdiyiniz zamanda reallaşmağa başlayır, özünüzü dərk etmənizlə reallaşmağa başlayan bir şeylərdir. Və bütün bunlardan danışarkən mən təsəvvür eləyirəm, suallar yarana bilər ki, bəs onda yaxşı hansı xətti tutaq, biz nəyin arxasınca gedək, hansı birindən yapışaq? Bu sualın cavabı məndə vizual olaraq mandala ilə asosiasiya olunur. Mandala hinduizm və budizm ənənələrindən gələn bir mantranın belə deyək də növüdür, alətidir. Və özlüyündə birliyi və bütövlüyü əks etdirir bu dizim ənələrində. Və istərdim fikrimi yekunlaşdırarkən bunu mandala ilə əlaqələndirim ki, mən bunu bir həyatımıza bənzədirəm, mandalanı, və arzu edirəm ki, hər birimizin həyatında mandalada olduğu kimi çoxlu, mürəkkəb və rəngarəng naxışlar bol olsun və bununla da biz, necə deyərlər, özümüzü realizə edək həm həyatda, həm karyeramızda. Çox sağ olun, təşəkkür edirəm.